Ramil Quliyev eşitmisiniz? Bəli, bəli. Kimdir? Və idmançı da. Əla. O 6 il bundan əvvəl 2011-ci ildə ölkədən gedib və getmə səbəbi belə olub ki, federasiyanın, bu Atletika Federasiyasının prezidenti onu Ferrari deyərək, daha sonra, elə bir o dönəmdə də deyib, hələ, indi də deyib. İndi bir sual yaranır, bu Ramil Quliyev sizcə vətən xainidir, yoxsa ölkəmizin fəxri? Ölkəmizin əlbəttə ki, fəxridir, özü də dünya çempiyonudur, ona nə demək olar? Bayramımızı qaldırıbdır. Bayramımızı qaldırıb. İndi o adamın fikrinə yəni, nə deyə bilərsiniz? Nə məlumdur? Yəni o Atletika Federasiyasının prezidenti ona vətən xainidir, ona nə deyə bilərsiniz? Yəni səhv eləyibdir. Səhv eləyib. Səhv eləyib. Əlbəttə ki, səhv eləyib. Nə demək olar? Şiddətli formada qınamırsınız. Yox, mən o qınasam, mən... Güngül o... 5 dəqiqədən sonra aparacaqlar mı? Düzü, mən bilmirəm bu məsələləri, amma yəni udubsa Azərbaycanı da, Türkiyə ilə yanaşı Azərbaycanı da təmsil eləyib. Düzdür, biz çox qürurlandıq ki, o Azərbaycanı da yəni, orada bayrağını qaldırdı. Yəni, ancaq bunu deyə bilərəm, başqa heç bir şey. Əla. Bəs o federasiyanın prezidenti haqqında nə deyə bilərsiniz ki, yəni adam fikir səsləndirir? Yox, düzü, mən o fikirə baxmamışam. Bəs o adam haqqında yəni bu fikir söylüb, yəni ona nə deyə bilərsiniz? Yox, özüm o fikri oxumadan heç bir şey deyə bilmərəm. Rəsmidir yəni, xanım? Yox, bilmirəm, doğrudan bilmirəm. Səhih mənbələr lazımdır, hə? Bəli, mən özüm oxumalıyam onu ki, ondan sonra bir fikrim yaransın onun haqqında. Adam burada yaşamırsa necə vətən xaini olur? Yəni, o məndə o əskərli vətən xainiyyə fərarlizat söhbətləri mən individualist olduğumu yerə o şeylər yəni çox axmaq gördüm mən ona görə də yəni hesab edəmirəm elə bir şeydir. Bəs ölkəmizin vətəndaşı olaraq görürsünüz adamı? Adam haram vətəndaşdır, özü seçirdi. Yox. Ölkəmizin fəxri vətəndaşı demirəm. Fəxri kimi? Yəni Azərbaycanlı olaraq, yəni bir adam Azərbaycanda doğub, əslən Azərbaycanlıdır. Mən dedim ki, mən individualist olduğumu görə, yəni fərdiyyətçi, onun yəni uğurlarının mənə hər hansı bir adiyyatı yoxdur. Yəni qürur duymazat söhbətləri ona görə mənim üçün biraz bayağı şeydir mənə görə. Amma yəni qazanıbsa yəni daha da yaxşıdır, qazandı yəni. Azərbaycanlı Türkiyədə birinci yer tutdu, Ramil Quliyev, qaçış üzrə, bilirsiniz. Eşq olsun. Biz bir dənə annotasiya verəcəyik bununla bağlı. 6 il əvvəl 2011-ci ildə adam Azərbaycandan gedir və Atletika Federasiyasının prezidenti onun haqqında deyib ki, o vətən xainidir, mən bilim, Ferrari. Bəs sual yaranır, siz dediniz ki, fəxrimizdir. Bəs o adamın fikirləri haqqında nə deyə bilərsiniz? Adamın yəni... Həmən Federasiyanın prezidenti. Mən onun yerinə danışa bilmərəm axı. Yox, ona bir münasibət bildirməniz maraqlı olar. Nə deyə bilərsin? Yəni ki, fikirlər dəyişir, hər kəs yanlış yanlış ola bilər də, yəni əvvəldən bəlkə. Yəni ki, sizə çatdırılan informasiyanın düzgün olduğundan əminsiniz? Mətbuat konfransında bildirib. Yəni ən azından qalib gələndən sonra Azərbaycan bayrağı ilə tur atdı da. Yəni mən vətən xaini olaraq düşünmürəm. Yəni. Bəs bu fikri deyən adama nə deyə bilərsiniz bu onun haqqında? Yəni hər adamın fikri müxtəlif ola bilər. Yəni mənim fikrim odur ki, yəni Azərbaycanın yəni ən azından Azərbaycanlı olaraq bir qalib gəldi. Amma deyim ki, hər adamın fikri yəni özünün bir şey deyən mən. Ramil Quliyev, sizcə yəni bu nailiyyətlərdən sonra vətən xainidir yoxsa ölkəmizin fəxri? Əgər bizim ölkənin vətəndaşıdırsa bizim ölkəmizin fəxridir yəni. Ölkəmizin vətəndaşı deyil, Türkiyə vətəndaşı, amma yarış zamanı Azərbaycan bayrağını da qaldırıb. Qaldırıbsa fəxridir yəni, Ferrari deyil məncə. 100%. Əminəm, arxasında da dayanıram. Bu Ramin Quliyev var idi, Atletika ilə qaçan oğlan. Tamamıram. Türkiyədə birinci yer tutdu. Tamamıram. Quliyev ilə bağlıdır. Cəza verim gedeydin qardaşım. Sağ ol, Ramin Quliyev. Şeydir, birinci yer tutdu Türkiyədə. Valla qardaşım, cəza verim gedeydin. Ramil Quliyev kimi? Türkiyədə birinci yer tutdu. Haa, bəli, bəli. Nə bilim, fəxrimizdir da, nə deyim valla. Atletika Federasiyasının prezidenti belə bir söz işlətmişdi ki, 2011-ci ildə 6 il əvvəl ki, bəs o vətən xainidir, nə bilim, əskərliyə getmir, Ferrari-dir və o adam yenə də öz fikrində qalır. Buna münasib, yəni bu fikirlə razısınız? Yox, nə deyim, seçim eləyib Türkiyədə yarışıbdan, nə deyək ona? Yəni, Azərbaycanda o maliyyəti əldə eləyə bilməyib, Türkiyədə eləyib. Yəni, bu yəni, necə bir şeydir, yəni, Azərbaycanın vətəndaşı olsun və Türkiyədə birinci yer tutsun. Fərqi yoxdur, əsas dubda. Əsas qalib gəlib.
Fərqinə. Siz o Ermənistanda da qalib gəlsəydiniz. Onda fərq olardı. Fərq nə olacaqdı? Ermənistan heç oğul olmaz axı. Ölkədən imtina edib gedə bilərdi. Gedə bilməz. Niyə? Gedə bilməz Ermənistan. Yox, imtina edib gedə bilər, yəni qəbul edə bilər Ermənistan hökuməti. Nə bilim valla. Bu haqda ümumiyyətlə bir məlumatım yoxdur, ona görə nəsə bir adam şey. Birinci yer tutub Türkiyədə, düzmü? Qaçış üzrə. Sizcə bu vətən xaini olacaq, yoxsa ölkənin fəxri? Hər halda yarışda birinci yer tutubsa qəhrəman sayılır. İndi bir sual yaranır. Bu elə bil Atletika Federasiyasının prezidenti, elə bil 6 il bundan əvvəl, yəni 2011-ci ildə ona vətən xaini demişdi, əskərlikdə olmadığına görə. Bu ildə, yəni bu birinci yeri tutanda o adam öz fikrində qaldı. Sizcə adam haqlıdırmı, yəni vətən xaini deməyində o adama? Qaribdə heç bir şey vermək istəməzdi. Səbəb? Nə bilim, sadəcə mənə, biz komentari. Vətən xaini büdcəni çapıb talayanlardır, nefti sümürənlərdir. Necə ki, o porno videolarda ağızlarını dirib penisi soxurlar ağızlarına. Bax, o cür neft dirilərini ağzına salıb soğuranlardır, bax, vətən xainləri. Bunlardır. Ramil Quliyev fəxrimizdir. 6 il əvvəl Azərbaycandan öz istəyi ilə gedib. Bəli, bəli, bəli. Çünki ona burada həm stimul verməyiblər, həm də ona dəstək olmayıblar. Yox, vətən xainə deyil. Çünki kim harada istəyir, orada yaşaya bilər. Əla, fərqi gözəl fikirdir. Yəni, belə deyil də, onu təqzib edirsə o fikri. Bəli, o fikri təqzib edirəm. Ölkəmizin fərqi məncə. Əsaslandırın da mümkünsə, yəni nəyə əsasən dediniz? Düzdə məlumatım yox idi, amma belə fikirləşirəm, yəni məlumatım yox idi bu barədə, amma fikrim belədir, yəni bu qədər. Tamam, sağ ol. Burada qoyacaq, bura danışarsınız ki, biz. Elə düz danışarsınız götürürdü. Sualımız belədir, bu Türkiyədə birinci yer tutmuş Azərbaycanlı vardı, Ramil Quliyev, qaçış üzrə. Tamam, Ram. Aha, dedi mən səhvəldə. Mən də tanımıram. Və kimləri tanıyırsınız maraqlıdır? İdmançılardan. İdmançılardan. O vaxtdan deyəndir mən Məddi tanıdığım düşü. Cid o iş. Zavid nə idi? Zavid. Futbolçu var ya Zavid. Soyadı nə idi onu? Zavid Hüseynov. Hüseynov imiş. Ha. Ona necədir münasibət? Azərbaycan futbol inkişaf eləyir. Qaqa, tanımıram onları. Tanımıram onu. O yadınıza çıxıbsa o bir jurnalistin ölümündə onun birbaşa əli var idi. Maşın vurmağı o, yoxsa nə? Çoxdan ola maşın vurmağını indi soruşacaq. Birbaşa elə bir jurnalistin ölümündə iştirakı vardı adama. Futbolçunun da kariyerasını davam etdirir. Aha. İşitməmişsə o barədə. Yox. Mən də işləmişəm. Bəs müğənnilər haqqında nə deyə bilərsiniz? Azərbaycan müğənnilər haqqında çox az tanıyıram, çünki... Hansılarını qınıyırsınız? Məşhurları. Məsələn, kimləri? Nə bu məşhurlar var ya, Aygün Kazımova deyir, ayadır, bəyənmirəm. Bəyənmirəm sadəcə. Mərifətli bir işləri yoxdur. Qınıyan gələn bir işləri yoxdur, ancaq məşhurdurlar da. Qatılıram. Rəhim rəhimdir. Nə yalan deyim, mahnılarını bəyərim. Samir Bağırov. O, Allah uzaq eləsin. Tolik. O, müğənin deyil ki. Ümumiyyətlə? Qınıyıram. Yox. İşi qəşəkdir. İşi yalan deyəmən, amma insanlığın görürük də. İnsanlığın görürük də, ancaq. İnsanlığı o deyil, adam xeyriyyətçidir. Doğrudan mı? Doğrudan? Doğrudan?